National Interest saytı Hayastan Ümumerməni Fondu haqqında maraqlı yazı dərc edib. Yazıda telemarafonlarla pul yığan və Ermənistan'a dırnaq arası yardım göndərən fondun əslində hansı məqsədə qulluq etdiyi açıqlanır. 1992-ci ildə yaranan fond əslində diasporayla Ermənistan'ı bir-birinə yaxınlaşdırmalı idi. Əslində əməldə isə belə olmadı. Sadalanan faktlardan sadəcə bir neçəsini deyək. Fond 2007-ci ildə Kaputak Sevan istirahət mərkəzində külək sörfinqinin tikintisini məaliyyələşdirib. İstirahət mərkəzinin sahibi isə Ermənistanın ex prezidentinin həyat yoldaşı Bella Köçəryand fondun nizamnaməsində vəsaitin Ermənistan hökumətinə verilməsinə icazə olmasa da, toplanan məbləğin təxminən 60 faizi birbaşa dövlət büdcəsinə köçürülüb. Üstəlik, vətən müharibəsi zamanı Azərbaycanın qarşı istifadə olunmaq üçün Avropa, Avstraliya və daha neçə neçə ölkələrdən göndərilən 200 milyon dollarında hara xərcləndiyi məlum deyil. Fond həmçinin dırnaqarası Qaraqay kəndlərinin məskunlaşdırılması adlı layihə çərçivəsində diasporadan olan ermənlərin Qarabağ-a qanunsuz köçürülməsinə sponsorluq edib. Bütün bunlar dərrc olunan faktların yalnız kiçik bir hissəsidir. Görünür, Hayastan fondunun həyassız keçmişi artıq Ermənistan sərhədlərindən uzaqlarda da maraq doğurur. Fidan Şakirqızı, İTƏV xəbər.